Tezliklə taleyin sınağından keçəcək bürclər. Bəzi bürclər qarşıdakı günlərdə həyatlarının ciddi dönüm nöqtəsinə qədəm qoyacaqlar. Bu sınaqlar onları ya daha güclü edəcək, ya da yeni istiqamətə yönəldəcək. Ən düz proqnoza görə bu bürclər bunlardır. Əqrəb daxili mübarizə dövrünə girir. Qorxularla üzləşəcək, amma sonunda ruhən təmizlənəcək. Məsləhət: sakit qal və heç kimin səni yönləndirməsinə icazə vermə. Oğlaq, iş və ailə arasında çətin seçim ola bilər. Taleyin verdiyi qərar səni daha möhkəm edəcək. Məsləhət: qəlbini dinlə, məntiqi biraz kənara qoy. Xərçəng, sevdikləri ilə bağlı emosional sınaqdan keçəcək. Hər şeyi ürəklə dəyərləndirməyi öyrənəcək. Məsləhət: hisslərini gizlətmə, amma ağlınla davran. Dolça, planları pozula bilər, lakin bu yeni başlanğıca aparacaq. Kainat səndən çevik olmağı istəyir. Məsləhət: dəyişiklikdən qorxma, axına uyğunlaş. Qız, taleyin sınağı səbir və güvənlə bağlı olacaq. Gecikən bir xəbər hər şeyi dəyişdirə bilər. Məsləhət: tələsmə, hər şeyin vaxtı var. Qısa ümumi məsləhət. Bu bürclər üçün qarşıdakı dövr taleyin imtahanıdır. Kim keçərsə, həyatında yeni səhifə açacaq. İstəyirsən, bu bürclər